Üçünə belə təbrik edirsiniz, təbii ki, bizim fəxarət hissidir, sizinlə fəxr duyuruq. İlk sualımız təbii ki, ənənəvi olacaq. Nə hiss edirsiniz, hisslərinizlə danışaq? Hissiyyat məndə çox sonuncu təbrik edirsiniz. Hissiyyat məndə həmişə olduğu kimi belə bir hissdir ki, bunu sözlə demək olmaq, bunu gələk yaşayasam, o da yəni, belə pis çıxmasın, hər adıma nəsib olmur, tərif olmasın, tərif Allaha məxsusdur, həmişə qeyd edirəm. Çox sevdirəm, amma elə şeylər var ki, pərdə arxasında görsənmir, əziyyətdir, travmalardır, zədələrdir. Amma bu yerə gəlməyimdə tək rafail olmağında tək mənim gücüm deyil. İlk növbədə anıma, atama, qardaşlarıma, öz ailəmə və sonra öz ailəmə və deyərlər, ikinci ailəm sayılan müəllimlərimə çox sağ ol deyirəm. Bu, hamımızın, Azərbaycan xalqının, millətimizin sevincidir. Çox gözəl hissdir, fürsətdən istifadə edib, yeri gəlmişsə bütün bu yarışda, nəinki karakteristlərə, bütün idman növündə qızıl medal arzulayıram ki, medallarımız çox olsun və biz də gün-gündən sevinirək, tək Rafail ağayla başlayıb, Rafail ağayla qutarmasın və çox sevinirəm inşallah və sevincimi bütün Azərbaycan xalqına bölüşdürürəm. Bu yaxınlarda evladın olub da, səhnədə də qoyacaq. Köynəyindən gördük. Yəqin ki, medallar əlbəsə. Həsr edirsiniz. Köynəyindən qabağı, ondan əlavə də hamı bilir. Hamı deyəndə, hamı bilirdi ki, evladım olub çox gözəl hissdir və bu il üçüncü yarışımdır və üçüncü qızıl medalımdır və ilk dəfə idi, bu da bir başqa hissdir. Hamıya qismət olsun. Bu, bəzi stereotiplər var, deyirlər ki, məsəl üçün, atletlərin gücü ilə bağlı. Rəqiblərdir necədir? Güclü idmançılar idi, yəni dünya şöhrətli idi, necədir? Dünya şöhrətli idmançılar idi, orada düzdür, finala başqa bir idmançı ilə qaldım. Əslində, obisi burada dünya üçüncüsü var idi, İranlı, nəysə bu yarışda məğlub oldu, amma ilk mənim dövrədə vuruşduğum Elman İtimur, onunla biz demək olar ki, 7 dəfə görüşmüşük və yadınıza salın ki, Avropa oyunlarında da mənim qrupumda elə çox çətin döyüş oldu və axırıncı illər bir İtalyan idmançısına və Türk idmançısına qalıram. Çox güclü idmançılar var idi, hər şey göz qabağındadır. Bir də siz atletlər kəndində təbii ki, bu oyunların divizi olur ki, gücünüz birliyimizdədir. Siz digər ölkələrin nümayəndələri bir yerdə yaşayırsınız, bir yerdə kontakt qurursunuz. Necədir vəziyyət, ümumi alfava, yəni bu vəhdlər yarana bilirmi orada müsəlmanların vəhdlər? Hər şey gözəldir, mən deyərdim ki, necə deyim, dostlaşa bilirsiniz. Hər şey biz nəinki bu yarışdan dostlaşmışıq, biz demək olar ki, 24 ildir karatədəyəm və mənə lazım olan və mən kimə lazımamsa, necə deyirlər, hamı məni sevə bilməz, hamı da, yəni necə deyirlər, çox gözəldir, münasibətimiz də çox gözəldir, dostlarımız da var, amma meydanda dost olunur, bilirsiniz, idman yenə də idmandır, idmandan sonra öpüşürük, görüşürük, mən onları da təbrik edirəm. Azərkeş dəstəyi ilə bağlı, qısa olaraq. Azərkeş dəstəyi ilə bağlı, demək olar ki, karate bir neçil deyəndə keçən nə qədər olimpiya növü deyildi. Amma yenə də məni sevirdilər. Mən bütün fərsiyyət, mənim Azərkeşdə elən insanlar olarım, çox sol deyirəm, gəlirlər bizə dəstək olurlar. Onların, necə deyirlər, dəstəyi olmasa biz bəlkə də nə belə gözəl işləməliyik. Həsə dəstək ali səviyyədə, prezident səviyyədə. Prezident səviyyədə. Əlbəttə ki, çox sevindirdi, halı ki, bugün möhtərəm prezidentimiz gəldi. Dəstək oldu və sağ olun və sağ olsunlar ki, biz Azərbaycan xalqının başına həmişə ucaq edirik, hər sayıda.